Allah yolunda hicret eden şəxs çoxlu sığınacaq və bolluq tapar. Hər kim Allah və onun peyğəmbəri yolunda evindən çıxsa və bu halda ölsə, onun əcri Allahın öhdəsindədir. Allah bağışlayan və mehribandır. Müşriklərin müsəlmanlarla qəddarcasına davranması Məkkəni onlara zindana çevirmişdi. Köç etməkdən başqa çarəsi olmayan müsəlmanlar əvvəl Əbəşistana köç etdilər, sonra da Mədinəyə. Ancaq bu köç heç də onlar üçün asan olmamışdır. Köç edən müsəlmanları rahat buraxmayan müşriklər ardınca gedib onları geri qaytarmaq planları qururdular. Müsəlmanların mallarını və evlərini tərk edib köç etməsi onların ağır təzyiqlərə məruz qalmasının bariz nümunəsi idi. Allahın köməyi ilə müsəlmanlar Mədinəyə köç etmişdilər. Ancaq Peyğəmbərləri Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm və sadiq dostu Həzrəti Əbu Bəkir elə də Məkkədə idi. Bu vaxt isə müşriklər Peyğəmbəri öldürmək üçün onun evinə gəldilər. Ancaq onun yatağında Həzrət Əlini görüb təəccüb etdilər. Peyğəmbərin Mədinəyə getmək üçün yola çıxdığını başa düşən müşriklər onun ardınca getdilər. Həzrəti Məhəmməd və dostu Həzrət Əbu Bəkir bir mağarada gizlənmişdi. Müşriklər Peyğəmbərin mağarada gizləndiyindən şübhə edərək ora gəldilər. Allah möminlərlə bərabər idi. Müşriklərin mağara girişində gördükləri mənzərə onları bu yoldan döndərdi. Mağaranın girişi parçalanmamış hörmüçək toru ilə örtülmüşdü. Bu yüzdən müşriklər mağaraya girməyib Peyğəmbəri başqa yerdə axtarmağa başladılar. Bu hadisə onu göstərir ki, Allah istəmədiyi təqdirdə onun sevimli quluna heç bir kəs zərər verə bilməz. Mədinəyə köç edən müsəlmanlar səbirsizliklə Mədinəyə köç edəcək peyğəmbərlərini gözləyirdilər. Həzrəti Məhəmməd onlar üçün qurtuluşun, azadlığın peyğəmbəri idi. Nəhayət Peyğəmbər Mədinəyə gəldi. Hər kəs sevincisində onları qarşılayırdı. Artıq peyğəmbərləri onlarla birlikdə olacaqdı. Peyğəmbər və ona iman edənlərin Mədinəyə köç etməsi miladi tarixlə 622-ci ildə olmuşdu. İslam tarixində bu köçə hicrət, köç edənlərə mühacir, Mədinə xalqına isə Ənsar deyilir. Mühacirlərdən və ənsarlardan olan ilk qabaqcılları və yaxşı əməllər etməklə onlara tabi olanlara gəldikdə isə Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Və Allah onlar üçün altından arxlar axan bağlar hazırlamışdır. Onlar orada əbədi qalacaqlar. Bu da həmin böyük səadətdir.
Ey iman getirenler, kitab verilmiş insanların bazılarına tabi olsanız, sizi iman getirenlerden sonra kafirliğe qaytararlar. İslam ordusu Bedir'də böyük bir qələbə əldə etmişdi. Məğlubiyyətlə razılaşmayan müşriklər bunun intiqamını almaq üçün and içmişdilər. Buna görə də 3000 nəfərlik ordu Mədinəyə doğru yola çıxdı. Orduda Həbəşistanlı qul Vəhşi də vardı. Onun sahibi əgər Həmzənə öldürərsə ona azadlıq verəcəyini vəd etmişdi. Bununla yanaşı Əbu Süfyanın arvadı indi də Həmzəni öldürəcəyi təqdirdə Vəhşiyə mükafat verəcəyini söyləmişdi. Müsəlmanlar Məkkə müşriklərinin fikrini öyrəndikdə Mədinə şəhərində döyüş hazırlıqlarına başladılar. Döyüşdən əvvəlki vəziyyət Bədr savaşında olduğu kimi üstünlük müsəlmanların xeyrinə idi. Peyğəmbər əleyhissalam oxçularına nə surətdə olursa olsun əsla yerlərindən tərpənməmələrini əmr etmişdi. Döyüş əsnasında elə bir an gəlmişdi ki, müşriklər qaçmağa başlamış, ordunun əksəriyyəti müsəlmanların təzyiqinə tab gətirməyərək pərən-pərən düşmüşdü. Lakin müsəlmanların qələbə qazanacağı bir vaxtda Peyğəmbərin sözlərinə əməl etməyən oxçular öz yerlərindən ayrılıb döyüş meydanına doğru idələdilər. Elə bu vaxt elə də döyüşdə iştirak etməyən müşriklərin süvariləri oxçuların mövqeyini tərk etdiyini görüb müsəlmanları arxadan vurmağa başladılar. Bununla da savaş müşriklərin xeyrinə dəyişməyə başladı. Müşrik süvarilərinin başçısı Xalid müsəlmanlara arxadan hücum edərək bir çox müsəlmanları qılıcdan keçirtdi. Çox sayda itkilərlə üzləşən müsəlmanlar geriyə çəkilməyə başladı. Yaxınlıqdakı təpəyə doğru geri çəkilən müsəlmanlar Peyğəmbərin ətrafını əhatəyə alıb canları bahalarına onu qorumağa çalışırdılar. Bu savaşda Peyğəmbər əleyhissalamın əmsi Həzrət Həmzə də Vəhşi tərəfindən şəhid edildi. Bu önəmli savaşda Peyğəmbər Məhəmməd sallallahu aleyhi və səlləm də yaralandı. Bu savaşın müsəlmanlar üçün çıxartdığı ən böyük nəticə hər nə şəkildə olursa olsun əmirlərə itayət vacib olmasını anlatmaqdır. Xaybərdə yaşayan Bəni Nadir yəhudləri itirdikləri torpaqları təkrar qazanmaq istəyirdilər. Ümidləri Qureyşlilərin İslam orduları üzərində təşkil etdikləri böyük zəfər idi. İslamın 5-ci ilinin sonlarına doğru, yəni 627-ci ildə bu hazırlıqlar Uyay və Xaybərdəki digər bir neçə yəhudi liderlərinin Məkkə müşrikləri ilə bağladıqları sazişlə yekunlaşdı. Onlar Əbu Süfyana Məhəmmədi öldürmək üçün
seninle iş, dediler. Qureyş ve onun Yahudi müttefiklerinin ordusu təqribən 4000 nəfərdən ibarət idi. Müslümanlar bir əvvəlki Uhud döyüşündə də 3000 nəfər olsa da, indi onların sayı 10000 nəfər idi. Qureyşlilərin planlarına uyğun Məkkədən yola çıxdı. Qureyş ordusunun döyüşmək üçün Məkkədən çıxdıqlarını öyrənən Məhəmməd sallallahu aleyhi ve sellem döyüşə hazırlaşmaq üçün sadəcə bir həftəsi. O, öz yaxın adamları ilə döyüşdə hansı stratejindən istifadə edəcəklərini qərarlaşdırmaq üçün məclis çağırdı. Məclisdə Peyğəmbərin yaxını olan Salman Farisinin təklifi qəbul edildi. O, Peyğəmbərə dedi: "Ey Allahın Rəsulü, biz İranda ikən atlıların hücumundan qorunmaq üçün ətrafımızda xəndək qazırdıq. İndi biz də müşriklərin süvarindən qorunmaq üçün ətrafımıza xəndək qazırdıq." Bu sözdən sonra hər kəs Salman Farisinin təklifini qəbul edib, Peyğəmbər də daxil olmaqla bütün müsəlmanlar xəndək qazmağa başladı. Xəndəyin qazılıb qutarmasına az qalmış, Qureyş ordusu yaxınlaşmağa başladı. Müşriklərin ordusuna Əbu Süfyan başçılıq edirdi. O, öz ordusunu müsəlmanlarla üz-üzə gətirdi. Bu, bir meydan müharibəsi idi. Əbu Süfyan uzaqdan müsəlmanları az sayda görüb qələbə qazanacağına əmin idi. Lakin biraz yaxınlaşdığı zaman geniş və dərin xəndəyi görüb təəccübləndi. Onlar xəndəyin o tərəfinə keçmək istəsə də bacarmırdılar. Buna görə də əvvəl qarşılıqlı şəkildə ox yağışı yağmağa başladı. Bu vaxt müşriklər müsəlmanlarla ittifaq bağlamış Bənu Qurayzə yəhudilərini onların tərəfinə keçmək üçün razı saldılar. Yəhudilər müşriklərin qələbə qazanacağına əmin idilər və müsəlmanlara xəyanət edib onlarla birlikdə döyüşməyə başladılar. Günlər sürən döyüşdən sonra xəndəyin girişində keşik çəkən müsəlman keşikçilər yorğun düşmüşdülər. Bunu görən müşriklər 3 nəfəri keşikçiləri öldürüb həmən ərazini almaq üçün ora göndərdilər. Bu vaxt bu 3 müşrikin qarşısına tək başına Həzrət Əli çıxdı və Amr'ı öldürdü. Müşriklər isə göndərdikləri adamların xəndəyi keçdiyini zənn etmişdi. Buna görə də xəndəyin digər keçidlərinə adamlarını göndərdi. Lakin onlar müsəlmanların böyük təzyiq ilə etmişdi. Beləliklə, Xəndək savaşı da Bədr savaşı kimi müsəlmanların qələbəsi ilə nəticələndi. Müsəlmanlar onlara xəyanət etmiş, Bəni Qurayzə yəhudilərinin də qalasını tutub onların ordusunu darmadağın etdi. Thank you.
Müslümanlar Mədinədən Məkkəyə doğru gedib ilk Allah evi olan Kəbəni ziyarət etmək istəyirdilər. Lakin Qureyşlilər bu ziyarətə mani olur, onların Məkkəyə getməsini istəmirdilər. Qureyşlilər Süheyli və bir neçə nəfəri müsəlmanlarla razılıq əldə etmək üçün göndərdilər. Onlar Həzrəti Məhəmmədlə mübahisə edib, onların Məkkəyə gəlməməsi üçün bəhanələr gətirdilər. Lakin sonda Qureyşlilərlə müsəlmanlar arasında anlaşma bağlandı. Bağlanmış bu sazişdə Qureyşlilər Bismillahirrahmanirrahim kəlməsinin işlənməsinə razı olmayıb, belə bir saziş imzaladılar. Onlar 10 il içində müharibələrə son qoymalı, insanlar rahat olmalı, bir-birlərinə hücum etməməlidirlər. Bu şərtlə ki, Məkkədən Məhəmməd əleyhissalamın yanına gələn adamı Məhəmməd sallallahu aleyhi və səlləm geri göndərməlidir. Lakin Məhəmmədlə birlikdə olanlardan biri Məkkəyə gedib Qureyşlilərə sığınarsa, Qureyşlilər onu geri qaytarmağa borclu deyil. Hər iki tərəf sazişin qəbul edilməsinə qərar verdikdən sonra onu imzaladı. Saziş bu cümlələrlə tamamlandı. Sən Məhəmməd, bu il bizdən ayrılacaqsan. Biz orada olduğumuz vaxtda Məkkəyə getməyəcəksən. Ancaq gələcək il biz Məkkədən çıxacaq və sən dostlarınla şəhərə girəcəksən. Orada 3 gün qalacaqsınız. Səfər silahlarından başqa silah üstünüzdə gətirməyəcəksiniz və qılınclarınız da qınında olacaq. Saziş ilk baxışdan müsəlmanların əleyhinə görünürdü. Bu vəziyyət müsəlmanlar arasında üstünlüyə səbəb oldu. Ancaq Məhəmməd sallallahu aleyhi və səlləm səbr etmək lazım olduğunu və onlara böyük bir qələbənin qazanılacağını söyləyərək təskinlik verdi. Dost tutduğunuz ayrı bir nimət də Allahdan köməklik və yaxın bir qələbə sizi gözləyir. Möminlərə bunu müjdə verir. Xaybər Yahudilərin yaşadığı və İslamiyyət üçün böyük bir təhlükə yaradan şəhər idi. Çünki liderləri Qatafan həmişə Qureyşliləri müsəlmanların üzərinə qaldırmaq üçün qızışdırırdı. Allahın Peyğəmbəri bir müddət əvvəl ona göndərilən vəhdəki yaxın bir qələbə sizi gözləyir əmrinin baş verəcəyinə əmin idi. Belə bir qələbə də bədəvilərə görə verilməməli idi. Çünki vəhy onların maddi sıxıntılarla səfərə qatıldığına xəbər verir. Bu da müsəlmanların nisbətən daha az olmalarına işarə edilmişdi. Xaybər qalasına səfər olacağı xəbəri yayıldığı zaman heç kim inanmadı. Xaybərin aşılmaz bir qala olduğunu düşünənlər bilirdi ki, bu qala heç bir zaman alına bilməz. Xaybər qalasının liderləri də buna inanmadı və bu yüzdən müttəfiqlərinə xəbər vermədi. Ancaq xəbər gəldiyi zaman
başçıları Kinani Katafanın yanına gəlib 4000 nəfərdən ibarət əsgər yardım istədi. Beləliklə yəhudilər 10000 nəfərdən ibarət orduya malik oldular. Müslümanlar isə sadəcə 600 nəfər idi. Bu vaxt həm də Mədinə xalqı çox kasıb idi və ailələrinə baxacaq heç bir şey yox idi. Peyğəmbərimiz isə onlara ürək dirək verir, Xaybər qalasını tutduqdan sonra onların həyat tərzinin düzələcəyini söyləyirdi. 600 nəfər ordudan ibarət olan müsəlmanlar gecə ikən sakitcə şəhərə yaxınlaşdı. Sabah namazının da səssizcə qılan müsəlmanlar günəş yüksəldiyi zaman qarşılarında Xaybər qalasını gördülər. Qarşılarında səssizcə müsəlmanları görən Xaybər xalqı çaşmış, təlaş içərisində idilər. Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm Allahu Əkbər deyərək Xaybər qalasına hücumun yetişdiyini elan etdi. Xaybərlilər qala divarlarının möhkəm olmasına etibar etsələr də qarşı tərəfdə olan əhval ruhiyyənin yüksək olmasından qorxuya düşmüşdülər. Savaş artıq başlamışdı. Müsəlmanlar ilk gün kiçik qrup halında ən yaxın qülləyə hücuma keçdilər. Bu bir taktik idi. Yaralananlar üçün də qadınlar arxada öz vəzifələrini yerinə yetirdilər. Son 6 gün ərzində çox da böyük hadisə olmamışdı. Sadəcə müsəlmanlar bir cəsus tutmuş Xəybər qalası və qüllələri haqqında ondan məlumat almışdılar. Ertəsi gün hücum edib qüllələrdən birini tutdular. Daha sonra bir-birinin ardınca qüllələr fəth edildi. Xaybərdəki ən güclü qüllələrdən biri Zübeyr Hisarı deyilən qüllə idi. Digər qüllələrdən qaçan yəhudilərin əksəriyyəti bura toplanmışdı. Qüllə müsəlmanlar tərəfindən 3 gün mühasirədə qaldı. Bu vaxt digər qüllələrdə məğlub olmuş yəhudilərdən biri müsəlmanların yanına gəlib bu qüllənin fəth olunmasının yalnız bir yol olduğunu söylədi. Özünün və ailəsinin güvənliyini qoruyacaqları təqdirdə bu şeyin onlara söyləyəcəyini bildirdi. Müsəlmanlar sonda öyrəndilər ki, bu qüllədəki divarlardan birinin altından şəhərə su gedir. Onlar suyun qarşısını kəsərək şəhəri susuz bıraxdılar. Və nəhayət, şiddətli bir hücumdan sonra müsəlmanlar bu qülləni də ələ keçirdilər. Artıq müsəlmanlar Kamus qülləsindən başqa bütün qüllələri ələ keçirmişdilər. Kamus qülləsi varlı və adsanlı Kinani ailəsinə məxsus idi. Kinani ailəsinin adamları 14 gün müsəlmanlara qarşı gecə gündüz savaşdı. Sonda Məhəmməd sallallahu aleyhi və səlləm Kinani ilə danışmağa qərar verdi. Onların görüşü nəticəsində yəhudilər Xaybəri və bütün malları müsəlmanlara vermək şərti ilə onların əsir alınmayıb sağ buraxılmasına qərar verildi. Ancaq qısa müddət sonra həm müsəlmanlar, həm də yəhudilər malların böyük bir hissəsinin gizlətdiklərini fərq etdilər. Mədinədən gətirilən o məşhur Bəni Nadir sərvəti harada idi? Peyğəmbər bunu Kinanidən soruşdu. O da mallarının çoxunun satıldığını dedi. Lakin yəhudilər onun yalan söylədiyini bilirdi. Və Məhəmməd sallallahu aleyhi və səlləm də Peyğəmbər olduğunun fərqində idilər. Onlar Kinaninin yalanının üstünün açılacağını söyləyib Peyğəmbərə həqiqətləri deməsi üçün yalvardı. O isə onları rədd etdi. Ertəsi gün həqiqətlər ortaya çıxmışdı. Kinanə və ona kömək edənlər ölüm cəzası aldılar. Ailəsi də əsr alındı. Bundan sonra fəth olunmamış iki qüllə də müsəlmanlara təslim oldu.
Beləliklə Xaybər şəhəri müsəlmanlar tərəfindən fəth olundu. Və bu fətihdən sonra şimal qərbdə Fedek şəhəri də savaşmadan İslam'a təslim oldu. Ya Məhəmməd, Allahın köməyi ilə qələbəlik gəlib çatdığı zaman və dəstə insanların dəstə-dəstə Allahın dininə daxil olduqlarını gördüyün zaman Rəbbinə həmd sənâ ilə tapın və ondan bağışlama dilə. Həqiqətən o, həmişə tövbə qəbul edəndir. Hudeybiyyə anlaşmasından baxmayaraq, Bəkir qəbiləsindən bir qrup olan insanlar Uza qəbiləsi ilə aralarında olan qan davasını sürdürürdülər. Uza qəbiləsinin Bəni Kəb oğlu dərhal Mədinəyə gedərək Peyğəmbərdən kömək istədilər. Məkkə anlaşmasını onlar pozmuşdu. Bu dəfə də qorxduqları üçün Əbu Süfyanı elçi olaraq Peyğəmbərin yanına göndərdilər. Əbu Süfyanın qızı Ummul Habibə Peyğəmbərin xanımı idi. Əvvəl onun evinə gedən Əbu Süfyan qızından iltifat görmədi. Daha sonra səhabələrin yanına getdi. Onlar da onunla danışmaq belə istəmirdilər. Əbu Süfyan ən son olaraq qohumu olan Həzrət Əlinin yanına getdi. O da, yazıqlar olsun sənə Əbu Süfyan, Allahın Rəsulu sənin təklifini geri götürməyi qərar verdi. Heç kimsə onun əleyhinə olan bir mövzunu haqqında leyhinə çevirmək üçün ondan rica etməz, dedi. Artıq Hudeybiyyə anlaşması pozulmuşdu. Məhəmməd sallallahu aleyhi və səlləm bütün müsəlmanların Məkkə səfərinə hazırlaşmasını əmr etdi. Məkkəyə gedən Əbu Süfyan təhlükənin böyük olacağını Qureyşlilərə anlatdı. Bu vaxt onlar ikinci dəfə Əbu Süfyanı Mədiniyə göndərdilər. Əbu Süfyan Mədiniyə getdikdə artıq müsəlmanlar Məkkəyə yaxınlaşmışdı. Əbu Süfyan Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləmə ikinci dəfə anlaşma təklif etdi. Peyğəmbər isə əvvəlki anlaşmanın onlar tərəfindən pozulduğunu söyləyib, onun müsəlman olmasını istədi. O da çarəsiz qalıb müsəlman oldu və öz evinə sığınanlar haqqında Peyğəmbərdən söz alaraq Məkkəyə geri döndü. Əbu Süfyan Məkkəyə çatdıqda hər kəsin onun evinə gəlməsini ancaq bu şəkildə güvəndə olmasını anlatdı. Müsəlmanlar Məkkə şəhərinə yaxın bir ərazidə çadır qurub dayandılar. Onların əksəriyyətinin doğulub böyüdüyü şəhər artıq gözlərinin qarşısında idi. Hicrətdən bu yana onlar yalnız Kəbəni bir günlük ziyarət etmək üçün izin almışdılar. Amma bu dəfə Məkkə onların olmalı idi. Peyğəmbər əleyhissalam ordunu düzənləyib şəhərə girdi. Qureyşdən bir neçə nəfər İkrimə, Saffan və Süheyl Qureyşdən və müttəfiqləri Berk və Uday qəbilələrinin kiçik bir qrup əskər toplamışdı. Onlar müsəlmanlar ilə döyüşməyə qərarlı idilər. Müsəlmanların ilk qrupu olan Xalid İbn Vəlidin şəhərə daxil olduğunu görüb onlara hücum etdilər. Lakin Xalidlə bacarmayacaqlarını anlayaraq qaçdılar. Peyğəmbərimiz Məhəmməd sallallahu aleyhi və səlləm keçiddən şəhərə girdiyi zaman savaş başa çatmışdı. O, bütün müsəlmanlara heç bir kimsəyə zərər toxundurmamağı əmr etdi. Daha sonra əmsi qızı Ümmül Habibin evinə gedərək qüsül alıb 8 rəkat namaz qıldı. Daha sonra qılıncını əlinə alıb Həzrət Əbu Bəkirlə birlikdə məscidə getdilər. Kəbənin cənub qərb tərəfindəki Acərul Əsvədə toxundu. Yanındakılar təkbir gətirməyə başladılar. Allahu Əkbər səsləri Kəbəni və bütün Məkkəni bürümüşdü. Peyğəmbər daha sonra Kəbəni təvaf etdi.
Daha sonra isə Kəbədə olan bütlərə üzünü çevirib bu ayələri oxudu. Və dedi, haq gəldi və batil yox oldu. Bəli, batil hökmən yox olmalıdır. Sonra bütlərin hamısını qırıb oranı təmizlətdi və Kəbənin açarlarını Əbduldar qəbiləsindən olan Osmana verdi. Bununla da İslam qələbə qazandı və İslamın 8-ci ilində, yəni 630-cu ildə Məkkə müsəlmanlar tərəfindən fəth edildi və Ərəbistanda Peyğəmbər Məhəmməd sallallahu aleyhi və səlləmin başçılığı altında İslam dövləti yarandı. Biz, ya Məhəmməd, sənin üçün açıq aydın bir fəth, zəfər nəsib etdik ki, Allah sənin ümmətinin əvvəlki və sonrakı günahlarını sənin xətrinə bağışlasın, sənə öz neymətini tamamlasın və səni doğru yola hidayət edəsin. Allah sənə izzətli bir zəfərlə kömək edəcəkdir. Möminlərin, inananlarının üstünə İman artırmaq üçün onların qəlblərinə arxayınlıq nazil edən odur. Göylərin və yerin orduları Allahındır. Allah biləndir, hikmət sahibidir. Peyğəmbər sallallahu aleyhi və səlləm Məkkə üzərində qazandığı qələbəyə baxmayaraq əvazillər qüvvətlərini artırmağa davam edirdilər. Onun Məkkəni fəth etməsi və bütün bütləri qırması xəbəri də həvazillərin düşüncəsini dəyişdirməyə yetmədi. Öz tanrıları Lat və Uzanın qırılması onları iddətləndirmişdi. Məkkənin fəthindən 3 həftə sonra təqribən 20 min nəfərlik ordu topladılar. Peyğəmbər əleyhissalam Məkkənin başına etibar etdiyi bir adamı qoyaraq Qureyşli 2000 nəfərin qatılması ilə böyük bir ordu ilə yola çıxdı. Qureyşlilərin çoxu Peyğəmbərə biyat etməsinə baxmayaraq, bir hissəsi elə də biyat etməmişdi. Onlar da Məkkəni havazilərə qarşı qormaq üçün orduya qatılmışdılar. Elə müsəlman olmayan Safvanın verdiyi 100 dəvə və silah ilə birlikdə onlar səfərə çıxdılar. Onlara qarşı hazırlanan Həvazin qəbilələri Sakif, Nasır, Cüsəm və Sad İbn Bəkir idi. Bu, topluma gənc olmasına baxmayaraq, gücü və idarəsi ilə ad qazanan 30 yaşlı Nasırlı Malik başçılıq edirdi. Malik, qarşı çıxılmasına rəğmən qadın və uşaqların da ordunun arxasında gətirilməsini əmr etmişdi. Beləliklə, onun əsgərləri arxalarında olan qadın və uşaqlarının xətrinə daha yaxşı vuruşacaqlar. Malik Məkkə ordusu haqqında məlumat almaq üçün 3 gözətçi göndərmişdi. Ancaq üçü də qısa müddətdən sonra qorxudan dizləri titrəyərək danışa bilməyəcək dəhşət içində geri döndülər. Onlardan biri saysız hesabsız ala atlar üzərində ağ paltarlı adamların onlara tərəf gəldiyini söylədi. Onlar Malikin bu savaşdan qaçmasını istədilər. Malik
ona verilen tövsiyeleri nəzərə almayaraq gecə ikən adamlarına Huneyn vadisinə doğru irəliləməyi əmr etdi. Ordunun bir hissəsinin vadinin ortasına, digər bir hissəsini də vadinin yanında olan təpələrə yerləşdirdi. Lakin Malikin bütün bu səylərinə baxmayaraq Allahın Peyğəmbərə vəd etdiyi zəfəri müsəlmanlar qazanmalıydılar. Müsəlmanlar Malikin ordusunun darmadağın edib arxalarında özləri ilə döyüş meydanına gətirdikləri qadın və uşaqları əsir götürdülər və onları Cirənə vadisinə göndərdilər. Əsirlərin arasında Peyğəmbər sallallahu aleyhi və səlləmin süd bacısı Şeyma da var idi. Müsəlman olaraq o qəbiləsinə geri döndü. Peyğəmbər isə ordusu ilə birlikdə Taifa yola çıxdı. Taif 20 gün mühasirədə qaldı. Lakin müsəlmanlar elə bir şey əldə edə bilmirdilər. Vəziyyəti belə görən Məhəmməd sallallahu aleyhi və səlləm Taifin mühasirəsinin qaldırılmasını əmr etdi. Hazreti Muhammed sallallahu aleyhi ve sellem artık illerle apardığı tövhid inancının təbliğinin sonuna gelmişti. Bütün Ərəbistan xalqı tövhid inancına inanırdı. İndi bütün həqiqətlər bütün dünyaya elan olunmalıydı. Bu büyük elan hac zamanı həyata keçməliydi. Hazreti Muhammed sallallahu aleyhi ve sellem müsəlman olarak bir dəfə də olsun həcc etməmişdi. O il həcc edəcəyini söyləyib xanımlarına da yanına alıb Mədinəyə doğru getdi. Həzrəti Məhəmməd bu həcdən möminlərə vida mənasında olan bir xütbə oxudu. İslamiyyətin inanc əsaslarında xüsusilə qeyd edilən bu vida xütbəsi tarix boyunca bütün müsəlmanlara yol göstərmişdi. Ey insanlar, sözümə yaxşı qulaq asın. Bilmirəm bu ildən sonra sizinlə burada bəlkə də bir də olmayacaqam. İnsanlar, bu günləriniz necə müqəddəs gün isə, bu aylarınız necə müqəddəs ay isə, bu şəhəriniz Məkkə necə müqəddəs şəhər isə, canlarınız, mallarınız, namuslarınız da elə müqəddəsdir. Hər cür təcavüzdən qorunmuşdur. Əshabım, sabah Rəbbinizə qovuşacaqsınız və bugünkü hər hal və hər hərəkətinizdən mütləq soruşulacaqsınız. Əsla məndən sonra köhnə inanclarınıza dönüb bir-birinizin boynunu vurmayın. Bu vəsiyyətimi burada olanlar olmayanlara çatdırsın. Ola bilər ki, bildirilən kimsə burada olub doğrudan eşidəndən daha yaxşı anlayaraq mühafizə etmiş olsun. Əshabım, kimin yanında bir əmanət varsa onu sahibinə versin. Faizin hər cürü qaldırılmışdır, ayağımın altındadır. Lakin borcunuzun əsli nə isə onu vermək lazımdır. Nə zülüm edin, nə də zülmə uğrayın. Allahın əmri ilə faizçilik artıq qadağandır. Cahilliyədən qalma bu çirkin adətin hər cürəsi ayağımın altındadır. İlk qaldırdığım faiz də Əbdülmüttəlibin oğlu Abbasın faizidir. Əshabım, cahilliyə dövründə olan qan davasına son qoyun. Qaldırdığım ilk qan davası Əbdülmüttəlibin nəvəsi Rabianın qan davasıdır. İnsanlar,
Bugün şeytan sizin bu torpaqlarınızda yeniden təsir və hakimiyyətini qurmaq gücünü əbədilikdirmişdir. İnsanlar, qadınların haqlarını qorumaq xüsusda Allahdan qorunmanızı tövsiyə edirəm. Siz qadınları Allahın əmanəti olaraq aldınız. Onların namuslarını və iffətlərini Allah adına söz verərək həlal edindiniz. Sizin qadınlar üzərində haqqınız, onların da sizin üzərində haqları vardır. Möminlər, sizə bir əmanət bıraxıram ki, ona sıx bağlandıqda yolunuzu itirməyəcəksiniz. O əmanət Allahın kitabı Qurandır. Möminlər, sözümə yaxşı qulaq asın. Müsəlman, müsəlmanın qardaşıdır. Beləliklə, bütün müsəlmanlar qardaşdır. İnsanlar, sabah məni sizdən soruşacaqlar. Nə deyəcəksiniz? Allahın elçiliyini yerinə yetirdin, bizə nəsiyyət və öyüd verdin, deyə şəhadət edərik, cavabını verdilər. Bunun üzərinə Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm, şahid ol, ya Rəb, şahid ol, ya Rəb, şahid ol, ya Rəb, dedi. Həzrəti Məhəmməd çox çətin bir vəzifəni uğurla yerinə yetirmişdi. Tək başına başladığı tövhid mübarizəsinin bayrağı Ərəbistanın hər nöqtəsində dalğalanırdı. Lakin onun üçün də bir son olmalı idi. Necə ki Allah Quranda ona hər nəfs ölümü dadacaqdır deyə vəhy etmişdi. Sonsuzluq isə yalnız Allaha aiddir. Yeryüzündə olan hər kəs fanidir. Ancaq əzəmət və kərəm sahibi olan Rəbbinin zatı baqidir. Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm vida haccı dönüşündə xəstələndi. Xəstəlik günlərinin əvvəlində yerindən qalxıb Mədinədə olan Bakı məzarlığını ziyarət etdi. Xəstəliyi olduqca şiddətli keçirdi. Möminlərin köməkliyi ilə məscidə gedərək mühacir və ənsarlarla ayrı-ayrılıqda vidalaşdı və halallaşdı. İl hicri tarixlə 11, miladi tarixlə isə 632-ci il, Rabiul əvvəl ayının bazar ertəsi günü. İnsanlara son peyğəmbər olaraq göndərilmiş insanlığın son iftixarı Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm gözlərini bu dünyada əbədi olaraq yumdu. Onun təbliği qiyamətə qədər davam edəcəkdir. Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm qiyamətə qədər diri olaraq qalacaqdır. Onun təbliğ və tövhid mübarizəsi sona qədər davam edəcəkdir. Çünki ondan başqa peyğəmbər gəlməyəcəkdir. Peyğəmbərimiz Məhəmməd sallallahu aleyhi və səlləm son dərəcə gözəl bir əxlaqa sahib idi. O, ətrafındakılarına öz əxlaqı ilə nümunə olmuş, Allahın əmirlərini davranışları ilə möminlərə izah etmişdi. Allah, Həzrəti Məhəmməd
sallallahu aleyhi ve selleme ne kadar üstün bir əxlaqa sahip olduğunu ayelerde belə xəbər verir. Nun, and olsun qələmə və onunla yazılanlara ki, ey Peyğəmbər, sən Rəbbinin neyməti sayəsində məcnun deyilsən və şübhəsiz ki, sənin üçün minnətsiz, kəsilməz və əskilməz əcr vardır və şübhəsiz ki, sən böyük bir əxlaq sahibisən. Peyğəmbərimiz öz üstün əxlaqını müsəlmanların yaşaması üçün də tövsiyə etmişdir. Bu tövsiyələrinin bəzilərini hədislərində belə anladır. Sənə zülm edəni əff et, səninlə küsənə get, sənə pislik edənə yaxşılıq et, əleyhinə də olsa haqqı söylə. Məhəmməd sallallahu aleyhi və səlləm həyatı boyunca sadəcə Allahın ona əmr edildiyinə uymuşdur. Onunla eyni zamanda yaşayan müşriklər isə onun davranışlarına, əxlaq prinsiplərinə qarşı çıxmış, Peyğəmbərimizin də onlar kimi yaşamasını istəmişdilər. Ancaq Həzrəti Məhəmməd sayca və qüvvətcə üstün olmalarına rəğmən onlara qarşı çıxmış, Quranı və Allahın hökmlərini canı və qanı bahasına bütün varlıqları ilə qorumuşdur. Allah ayələrində Rəsul-i Əkrəmin bu insanların israrlarına necə qarşılıq verdiyini belə xəbər vermişdir. Bizim açıq aydın ayələrimiz onlara oxunduğu zaman bizə qovuşmağa ümidvar olmayanlar deyirlər. Bundan ayrı bir Quran gətir və ya onu dəyişdir. Onlara de, mən onu öz yanımdan dəyişə bilmərəm. Mənə vəhy olandan başqa bir şeyə tabe deyiləm. Əgər Rəbbinə asi olsam, böyük günün əzabından həqiqətən qorxaram. Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm pis niyyətli insanların heç bir zaman qarşısında boyun əyməmişdir və o, Quranı heç kimin maraqlarını nəzərə almadan, heç kəsə hesab vermədən, sadəcə Allahdan qorxub, çəkinərək insanlara təbliğ etmişdir. Aləmlərə rəhmət olaraq göndərilən Peyğəmbərimizin bu xüsusiyyəti Quranda bu şəkildə xəbər verilir. Sizin sahibiniz, yoldaşınız nə azmışdır və nə də azğın düşmüşdür. O, həva və həvəs üzündən danışmır. Bu ancaq indirilmiş vəhidir. Onu çox qüvvətli olan mələk öyrətdi. Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm Allahın dinini təbliğ edərkən müşriklərin törətdiyi bir çox hadisələrlə qarşılaşdı. Müşriklər Həzrəti Məhəmmədlə kobud davranır, ona tələ qurmağa çalışırdılar. Onlar getdikcə daha da azğınlaşırdılar. Onlar Peyğəmbər sallallahu aleyhi və səlləmi tutub işgəncə vermək, hətta öldürmək istədilər. Ancaq Həzrəti Məhəmməd yaşadığı hadisələr nə olursa olsun daima səbr edərək təvəkkül etdi. Allaha təslimiyyətini qorudu və böyük bir qətiyyətlə Allahın dinini təbliğ etməyə davam etdi. Çünki o, Allahın yaratdığı çətin günlərdə belə xeyir və bərəkətin olduğunu bilirdi. Bunun ən açıq nümunəsi də Məkkədən çıxdıqdan sonra Peyğəmbərimizin Əbu Bəkirlə gizləndiyi mağaradakı sözləridir. Quranda Rəsul-i Əkrəmin bu sözləri belə ifadə edilmişdir. Əgər ona, Məhəmmədə kömək etməsəniz, əlbəttə ki, Allah ona köməklik etmişdir. Onda ki, kafirlər onu iki nəfərdən biri olaraq yurdundan çıxartdılar. Onda ki, hər ikisi mağarada idilər. Və onda ki, yol yoldaşına
gəm yemə, Allah həqiqətən bizimlədir, deyirdi. Allah onda öz təmkinliyini ona nazil etdi. Onu sizin görə bilmədiyiniz ordu ilə gücləndirdi. Kafir olanların sözünü alçaq etdi. Və təkcə Allahın kəlməsidir ki, ucadır. Allah izzət və hikmət sahibidir. Peyğəmbərimizin sahib olduğu bu gözəl əxlaq xüsusiyyətləri bütün insanlar üçün böyük bir nümunədir. Çünki hadisələri xeyrə yozmaq Allaha səmimi imandan qaynaqlanan önəmli bir əxlaq nümunəsi və yenə imanlı kimsənin əxlaq şəklidir. Allaha iman edən hər bir insan başına gələn bütün hadisələri böyük səbirlə qarşılayar. Onun belə bir hadisə ilə qarşılaşmasının mütləq bir səbəbi olduğunu anlayar. Çünki Peyğəmbərimiz başına gələn bütün hadisələrin qarşısında səbr etmiş, bir an olsun belə Allahın varlıq və mərhəmətindən ayrılmamışdır. Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm ətrafında fərqli xarakterə sahib bir çox insan var idi. O, bu insanlarla tək-tək maraqlanır, əksik və səhiflərini düzəltmək üçün xəbərdarlıq edir, fiziki yüzlərindən imanlarına qədər onların hər cür davranışlarını Allahın təqdir etdiyi kimi gücləndirməyə çalışırdı. Onun xoşgörülü, başa düşən, əxlaq dolu xüsusiyyətləri insan düşüncəsində dərin izlər buraxırdı. Ona iman edənlər, Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləmin bu əxlaqına görə ona səmimi qəlbdən bağlanır, onun tövsiyə etdiyi bütün əməlləri dəqiqliklə yerinə yetirməyə çalışırdılar. Allah Peyğəmbərimizin ətrafındakılarına göstərdiyi davranışlarını Quran-ı Kərimdə belə xəbər verir. Ya Məhəmməd, Allahın mərhəməti ilə onlarla yumşaq rəftar etdin. Əgər sən acıqlı və daşürək olsaydın, sənin ətrafından dağılıb gedərdilər. Onları əf et və onlar üçün Allahdan bağışlamaqdır. İşlərdə onlarla məsləhətləş, qəti qərara gələndən sonra Allaha təvəkkül et. Çünki Allah təvəkkül edənləri dost tutar.